Əbədi ruhani çalırsan, dədə. Dədə ədalətin əziz xatirəsinə. Şeirin müəllifi və onu səsləndirən şairə telli sənə borçalır. Könlünü tapşırıb könül yarına. İstərsən könlündən könül yarına. Qəlbini geyinib barmaqlarına əbədi ruhani çalırsan, dədə. Ruhundan məlhəmsən doğmanın yadın. Dillərdə dastandır şöhrətin adın. Qara sazın ilə elin elatın ağlını başından alırsan, dədə. Adla bu kədərin üstündən adla. Həsrətin belini əlinlə qatla. Sazın telindəki hər havacatla özünü yadıma salırsan, dədə. Ölüm səndən ötdü saz ömürlüsən. Bəxtin qışdan keçib yaz ömürlüsən. Ustadlar yetirən qazağa əksən, qoynunda xəyala dalırsan, dədə. Telli, haq nəfəsi bəyazdır, ağdır. Ölümü tanımaz, həmişə sağdır. Ünvanın məzarı demə uzaqdır. Sən ki, ürəklərdə qalırsan, dədə. Sən ki, ürəklərdə qalırsan, dədə.